Hər kəsə salam. Növbəti nəzəriyyə dərsimizdə xoş gördük hər birinizi. Bu dərsimizdə register və diapazon anlayışlarının nə olduğunu aydınlaşdıracaq. Register sözünün özü latın dilindən tərcümədə siyahı deməkdir. Musiqi ilmində isə register hər hansısa bir musiqi alətinin diapazonunun bir hissəsidir. Diapazonu isə musiqi alətlərinin ən bəm səsdən, ən zil səsə qədər malik olduğu ümumi həcminə deyilir. Yəni, fortepianonun diapazonu dedikdə, onun ən aşağısındakı, yəni alətlə üzbəüz dayandığımız zaman sol tərəfdəki ən sonuncu notla sağ tərəfdəki ən sonuncu not arasındakı ümumi həcmi nəzərdə tutulur. Yəni, fortepianonun diapazonu ötən dərsimizdən də xatırladığımız kimi subkontra oktavanın la səsindən 5-ci oktavanın do səsinə qədərdir. Musiqi ilmində qeyd etdi ki, register hər hansısa bir musiqi alətinin diapazonunun bir hissəsidir. Fortepianonda 3 register var, çünki burada olan səslər öz yüksəkliklərinə görə 3 qrupa bölünürlər. Ən aşağıda yerləşən səslər bəm səslərdir, orta hissədə yerləşən səslər daha çox insan səsinə yaxın olan səslərdir, yuxarıda yerləşən səslər isə zil səslərdir. Yəni, fortepianonun klaviaturasında sol tərəfdə ifa olunan melodiyalar ağır xarakterli melodiyalar olur, orta hissədə ifa olunan melodiyalar daha anlaşıqlı melodiyalardır, yuxarı hissədə ifa olunan melodiyalar isə daha yüngül xarakterli melodiyalar olur. Bu baxımdan fortepiano klaviaturası 3 registrə bölünür. Aşağı registr, orta registr və yuxarı registr. Bir registrdən digərinə olan keçid tədricən və hiss olunmadan baş verdiyi üçün registrlar arasında dəqiq sərhəd yoxdur. Yəni, konkret olaraq hansı səsdən, hansı səsə kimi olan hissənin aşağı registr və ya orta və ya həmçinin yuxarı registr olduğunu qeyd etmək mümkünsüzdür. Ümumi olaraq sol tərəf aşağı registr, orta isə orta registr, sağ tərəf isə yuxarı registr adlanır. Ümid edirəm ki, register və diapazon anlayışları sizə aydın olmuş oldu. Əgər hansısa suallarınız olsa, aşağıya şərh olaraq yaza bilərsiniz. Əlimdən gəldiyi qədər cavablandıracağım. Bu dərsimiz də bu qədər. Növbəti dərslərdə görüşənədək. Sağlıqla qalın.